2015-ci il aprelin 21-də Bakının Nəsimi rayonu ərazisində yerləşən Avropa otelinin idman zalında naməlum şəxs Bakı şəhər sakinləri Azər Məmmədov və Ruslan Efendiyevə bıçaqla xəsarətlər yetirərək oradan qaçıb. Nəticədə Məmmədov hadisə yerində ölüb, Efendiyev isə xəstəxanaya yerləşdirilib. Səhərsi gün Daxili İşlər Nazirliyinin yaydığı məlumata görə Nəsimi rayon polis idarəsi cinayət axtarış şöbəsi və 20-ci polis bölməsi əməkdaşlarının keçirdikləri əməliyyat axtarış tədbirləri nəticəsində cinayəti törətməkdə şübhəli bilinən Sənan Quliyev və Mövlud Səfərov saxlanılıblar. ...2015-ci il aprelin 22-sində Daxili İşlər Nazirliyi Avropa otelində baş verən qətl hadisəsi ilə bağlı məlumat yayıb. Məlumata görə ayın 21-də Nəsimi rayonu ərazisində yerləşən otelin idman zalında naməlum şəxs Bakı şəhər sakinləri 1987-ci il təvəllüdlü Azər Məmmədova və 1971-ci il təvəllüdlü Ruslan Efendiyevə bıçaqla xəsarətlər yetirib hadisə yerini tərk edib. Nəticədə Məmmədov kəskin qan itirmədən ölüb, Efendiyev isə xəstəxanaya yerləşdirilib. Nəsimi rayon polis idarəsi cinayət axtarış şöbəsi və 20-ci polis bölməsi əməkdaşlarının birgə əməliyyat axtarış tədbirləri ilə hadisənin Bakı şəhər sakini Sənan Quliyev tərəfindən törədilməsi müəyyən edilib və o tutulub. Faktla əlaqədar rayon prokurorluğunda başlanan cinayət işi istintaqın davam etdirilməsi üçün Bakı şəhər prokurorluğuna verilib. Kütləvi informasiya vasitələrində yayılan məlumata görə yaralanan Ruslan Efendiyev qarışıq döyüş növləri üzrə milli komandanın baş məşqçisi öldürülən Azər Məmmədov isə Komersiya banklarından birində filial müdiri olub. Ayın 23-də Nəsimi rayon polis idarəsi əməkdaşlarının axtarış tədbirləri nəticəsində cinayətin törədilməsində iştirak etmiş Mövlud Səfərov saxlanılıb. İstintaqla müəyyən edilib ki, 2015-ci il aprelin 21-i axşam saat 19 radələrində Sənan Quliyev ilə Mövlud Səfərov İdmanla məşğul olmaq üçün Nəsimi rayonu ərazisində yerləşən Avropa otelinin idman klubuna gəliblər. Onlar klubun nəzarət qeydiyyat yerində ödəniş etdiyidən sonra soyunub geyinmə zalında paltarlarını dəyişib ümumi zala daxil olublar. İdman döşəyinin üzərinə sanitariya və gigiyena qaydalarına zid olaraq ayaqqabı ilə çıxdıqlarına görə ictimai borclarını yerinə yetirmələri ilə əlaqədar onlara irad bildirən klubun üzvləri Ceyhun Nağıyev, Azər Məmmədov və Ruslan Efendiyevlə aralarında mübahisə başlayıb. Sənan və Mövlud onlara tutulan iradları özlərinə təhqir kimi qəbul ediblər. Amma Ruslan Efendiyevin polis orqanında işləməsini zənn etdiklərindən qanunsuz hərəkətlərini və mübahisəni davam etdirməkdən ehtiyatlanıblar və saat 20-yədək idmanla məşğul olublar. Sonra paltarlarını geyinib zalı tərk ediblər və qeydiyyat nəzarəti yerinə gəliblər. Mövlud Səfərov soyunub geyinmə zalında şkaf açarı qaldığına görə geri qayıdıb və açarı götürüb gəldiyi zaman dəhlizdə Ruslan Efendiyevi görüb ondan polis əməkdaşı olub-olmadığını soruşduqda sonuncu polis olmadığını bildirib. Aqressiv hərəkətlərini davam etdirən Mövlud öz üstünlüyünü ətrafdakilərə nümayiş etdirmək məqsədi ilə Ruslanı nəlayiq sözlərlə təhqir edib yumruq zərbələrə endirməyə cəhd etsə də Efendiyev həmin zərbələrdən yayınıb. Səsküyə Sənan Quliyev də həmin yerə gələrək söyüş söyməyə başlayıb. Əlbəyaxa olaraq bir-birlərini itəliyə-itəliyə dəhlizlə klubun çıxışındakı nəzarət yerinin qarşısına hərəkət ediblər. Hadisəni görən Azər Məmmədov, Ceyhun Nağıyev və Emin Həsanov mübahisəni sakitləşdirib Quliyevi və Səfərovu klubdan çıxarmaq istədikləri vaxt Sənan silah qismində istifadə etdiyi bıçaqla birinci zərbəni Ceyhun Nağıyevə endirib. Sonuncu hadisə yerindən dəhlizə tərəf qaçıb. Bu ərəfədə Mövlud Azər Məmmədovun müqavimətini qıraraq arxadan əllərini tutub, o isə kəsici alətlə Azərin döş qəfəsinin ön səthinə daxilə nüfuz edib, ürəyin yaralanması ilə müşahid olunan ağır dərəcəli bədən xəsarətləri yetirib. Bununla da Sənan Quliyev xuliqanlıq niyyəti ilə əlaqədar Azər Məmmədovu qəsdən öldürüb. Daha sonra o bıçaqla Ruslanın döş qəfəsinin sol yarısının ön səthinə zərbələr endirməklə ona sağlamlığın qısa müddətə pozulmasına səbəb olan yüngül dərəcəli bədən xəsarəti yetirib. Hadisə barədə təhlükəsizlik xidmətinə məlumat verildiyindən, iradəsindən asılı olmayan səbəblərə görə cinayətkar niyyətini tam həyata keçirə bilməyən Quliyev və Səfərov hadisə yerindən qaçıblar. Onların əməlləri nəticəsində idman klubunun iş rejimi pozulduğuna görə
gün ərzində fəaliyyəti dayandırılıb. Məhkəmə prosesində təqsirləndirilən Sənan Quliyev mərhumun valideynin qarşısında özünü təqsirli bildiyini deyib. Mövlud Səfərov isə bildirib ki, ittiham haqqında yazılanların hamısı səhvdir. Vaxt və zamandan başqa hər şey yalandır. Təqsirləndirilən şəxslərə sərbəst ifadə verməyə təklif olunsa da, onlar ifadə verməkdən imtina ediblər. Ona görə hakim istintaqa verdiyi ifadələrini elan edib. Zərər çəkmiş şəxs qismində məhkəmədə dindirilən Ruslan Efendiyev ifadəsində hadisə baş verən gün Mövlud Səfərovun onun ünvanına nəlayiq ifadələr işlətdiyini göstərib. Zərər çəkmişin hüquqi varisi Gülsabah Əhmədova bildirib ki, əvvəlcə ona oğlunun məşq edərkən yıxılıb zədələnməsini deyiblər. Xəstəxanaya gedəndə isə artıq onun meydini görüb. Zərər çəkən üzünü Sənan Quliyevə tutaraq oğluna ürəyindən 3 zərbə vurduğunu söylədikdə təqsirləndirilən digərlərinin qaçdığını, Azərin isə ondan əl çəkmədiyini və üzərinə gəldiyini bildirib. Məhkəmə hesab edib ki, Sənan Quliyev və Mövlud Səfərovun əməlləri Cinayət Məcəlləsinin 120.2.1 qabaqcadan əlbir olan bir qrup şəxs tərəfindən qəsdən adam öldürmə, 120.2.2 xuliqanlıq niyyəti ilə qəsdən adam öldürmə, 120.2.3 zərər çəkmiş şəxsin ictimai borcunu yerinə yetirilməsi ilə əlaqədar onun özünü ya yaxın qohumunu qəsdən öldürmə, 29.120.2.7, 2 və ya daha çox şəxsi qəsdən öldürməyə cəhd və 221.3-cü xuliqanlıq silahdan və ya silah qismində istifadə edilən əşyaları tətbiq etməklə törədildiyi də maddələrinin dispozisiya şərtlərinə uyğundur. Məhkəmə təqsirləndirilən şəxslərin sözü gedən cinayəti qəsdən törətmələri qənaətinə gəldiyindən onların bu əmələ görə qanunvericilikdə nəzərdə tutulan qaydada cəzalanmalı olmalarını əsaslı sayıb. 2016-cı il yanvarın 12-sində məhkəmənin hökmü ilə Sənan Quliyev ömürlük, Mövlud Səfərov isə 20 il müddətinə azadlıqdan məhrum etmə cəzalarına məhkum olunublar. Hadisə yerinə baxış zamanı 18-ci mikrorayonda bir nömrəli binanın qarşısında yerləşən xalça yumaq üçün nəzərdə tutulmuş meydançanın yanından üzü binaya doğru çoxlu sayda qan ləkələri və mərhum sahib İsmailovun meydi aşkar edilib. Bundan əlavə bloklardan birinin sağ tərəfində dayanan Mercedes markalı avtomaşının ban hissəsinin zədələndiyi və qabaq şüşənin sındırılması müəyyən edilib. Ətrafa şüşə qırıntıları dağılıb. Cinayəti törədən bina sakini Qalib Fəttayevi polis əməkdaşları elə həyətdə saxlayıblar. O, İsmailovu vurduğu bıçağı onlara təqdim edib. Qalib Fəttayev yaşadığı Sumqayıt şəhər 18-ci mikrorayon bina F 5 sayılı girişin qarşısında qohumu sahib İsmailovla aralarında yaranmış, ailə məişət zəmində yaranmış mübahisə zəmində onun boyun nahiyəsindən bıçaqla xəsarət yetirərək öldürmüşdür. Təyin olunmuş məhkəmə tibbi ekspertizasının rəyinə görə sahib İsmailovun ölümünə sol xarici yuxu arteriyasının deşilmiş-kəsilmiş yarası nəticəsində baş vermiş kəskin xarici qan itirmə səbəbi olub. Bu məlumata görə aralarında mübahisə yaranmış, yəni ailə məişət zəmində mübahisə yaranmış və mübahisənin nəticəsində həmin hadisə baş vermişdir. Bir də bu məlumata görə bıçaqla boğazına, xeyr, boyun nahiyəsindən 2 dənə xəsarət yetirilib və həmin xəsarət nəticəsində bıçaq üzərində olub, tamam. Bəli, üzərində gəzdirib bıçaqla. Məhkəmə avtotexniki ekspertizasının rəyinə əsasən Mercedes markalı avtomaşının qabaq alın şüşəsi və dam örtüyü zədələnmə ilə zərər çəkənə 320 manat əmlak ziyanı vurulub. İstintaqla müəyyən edilib ki, 18-ci mikrorayon ev 1 mənzil 75-də yaşayan sahib İsmailov 2012-ci il martın 27-sində onunla binanın eyni girişində 84 nömrəli mənzildə yaşayan Mirzəhrə Fəttayeva ilə ailə qurub. Mayın 19-unda ər-arvad arasında İsmailovun valideynlərinə saray bağlar masivində məxsus olan evdə ailə münasibətlərinin aydınlaşdırılması zəminində mübahisə baş verib. Sahib Mirzəhrəyə sol bazunun arxa səthinin sağ kürək nahiyəsinin qançırı kimi xəsarətlər yetirməklə növbəti dəfə onu evdən qovub. Mirzəhrə Fəttayeva bağ evindən qovulduqdan sonra valideynlərinə zəng edib, əri tərəfindən döyülərək küçədə qaldığını deyib və gəlib onu aparmalarını xahiş edib.
Qalib Fəttayev, qardaşları Bilal və Yusiflə sahibin bağ evinə yollanıblar. Yaranan narazılığın səbəbini aydınlaşdırarkən qardaşlar İsmayılovu döyüblər və bacılarını evə gətiriblər. Axşam birlikdə Sumqayıt şəhər 1-ci polis bölməsinə izahat verməyə dəvət edilərkən sahibin onlar tərəfindən döyülməsi barədə şikayət etdiyini bilib. Buna görə Mirzəhrə də əri tərəfindən döyülməsi haqda qarşılıqlı şikayət ərizəsi yazıb. Ayın 20-sində Barat Fəttayev qızı Mirzəhrəni götürüb kürəkənin evinə gedərək qızını və oğlanlarını onunla barışdırmağa səy göstərsə də, sonuncu bundan imtina edərək qayınlarının onu döydüyündən yoldaşını qəbul etməyəcəyini bildirib onları evdən qovub. Şikayət ərizəsi ilə əlaqədar məhkəmə tibb ekspertizası müayinəsindən keçmək üçün mayın 21-i səhər saat 9:30-da Mirzəhrə yaşadığı mənzilə gəlib şəxsiyyət vəsiqəsini istədikdə sahib ona vəsiqəni qapıdan almağa layiq olmadığını, sənədi eyvandan küçəyə atacağını söyləməklə onu verməkdən imtina edib. Bunu eşidən Qalib bacısına qarşı işlədilən bu ifadələrə, qərəzli hərəkətlərə görə İsmayılovdan qisas alıb onu öldürmək qərarına gəlib. Saat 10 radələrində mənzildə saxladığı soyuq silahı götürən Qalib sahibin evinə gəlib. Qapını açan olmadığı üçün heyətə düşüb İsmayılovu binanın qarşısında özünə məxsus Mercedes markalı avtomaşını təmizlədiyini görüb onun yanına yaxınlaşıb. Mübahisə edərkən sonuncunun bacısı Səadət İsmayılova səsküyə ora gəlib, bir təhər onları sakitləşdirib. Bu vaxt qardaşı Yusif yaşadıkları mənzilin eyvanından mürəbbə və su balonlarını sahibin maşının üzərinə ataraq qabaq alın şüşəsini və dam örtüyünü zədəliyib. Mübahisə əlbəyaxa davaya keçib. Qalib sahibin ünvanına söyüşlər işlədib, bıçaqla yüngül dərəcəli xəsarət yetirib. Növbəti zərbəni endirərkən binanın qarşısında ailələrinə məxsus meyvə tərəvəz köşkündə anasına kömək edən qardaşı Teymur yaxınlaşıb onu tutub saxlayıb. Qalib daha da azğınlaşaraq dartınıb qardaşının əlindən çıxıb və ondan uzaqlaşan İsmayılovun arxasınca qaçıb. Binanın qarşısındakı meydançada yenidən əlbəyaxı olmaqla ona bir neçə zərbə endirib. Həmin xəsarətlərdən sonra sahib Qalibin əlindən çıxaraq alqan içərisində yaşadığı binaya doğru qaçıb. Bu vaxt hadisənin əvvəlindən orada olub davanın qarşısını almağa çalışan Səadət İsmayılova qardaşının həyatını xilas etmək üçün Fəttayeva yalvararaq onu öldürməməsini xahiş edib. Sonuncu isə onsuz da onu öldürəcəm deyib sahibi təqib edərək bacısının gözü qarşısında bıçaqla ona sol xarici yuxu arteriyasının tam kesilməsi ilə müşahid olunan ağır zərər vurmaya aid edilən xəsarət yetirib. Sonuncu zərbədən sonra İsmayılov müvazinətini itirib, qan axdıqca süsləşib, bir neçə metr gəlib səkinin üzərinə oturub, təxminən 2 dəqiqədən sonra isə üzü üstə yerə deyib ölüb. İş üzrə dindirilən Qalib Fəttayev bildirib ki, sahib bacısı ilə ailə qurduqdan bir neçə gün sonra onun mütəmadi döyüb incidib, Mirzəhrə bu barədə dəfələrlə onlara şikayət etsə də, ailə üzvləri sahibin düzələ biləcəyini ehtimal edib ona səbirli olmasını məsləhət görüblər. Fəttayevin sözlərinə görə ayın 21-də bacısı şəxsiyyət vəsiqəsini götürmək məqsədi ilə yaşadığı mənzilə gedib, lakin az sonra qayıdaraq deyib ki, sahibin bacısı Səadət ona vəsiqənin qapıdan verməyə layiq olmadığını və sənədi eyvandan aşağı atacağını bildirib. O bunu Mirzəhrəyə qarşı edilən növbəti hörmətsizlik kimi qəbul edib və vəsiqənin verilməməsinin səbəbini aydınlaşdırmaq üçün mənzilin yataq otağında digər şalvarının cibindən dəstəyi qara avtomatik açılıb bağlanan cib bıçağını götürərək sahib gilə gedib. Amma qapının qəsdən üzünə açılmadığını anlayıb həyətə düşərkən blokun girişindən sağ tərəfdə sahibin maşını təmizlədiyini görüb. Onunla söhbət edərkən Səadət İsmayılova onlara yaxınlaşıb ünvanına söyüşlər söyüb qardaşından nə istədiyini soruşub. Səsküyə meyvə tərəvəz köşkündən anası Xədicə və qardaşı Teymur ona tərəf gəldikdə sahib Mirzəhrə haqqında kinayəli şəkildə 4 qardaşın bir bacısını aldım, indi də 3-cü dəfə evlənəcəm. Mikrorayonunda sizi biabır etdim. Görün bundan sonra cəmaat arasına necə çıxacaqsınız deyib. Qalib bıçaqla sahibin sinə nahiyəsindən zərbə endirib, sonuncu kənara çəkildiyi üçün bıçaq onu zəif tutub. İkincisini endirmək istəyərkən, Teymur arxadan bıçaq olan əlini tutub, vurmağa imkan verməyib, bundan istifadə edən sahib qaçmağa başlayıb. Qalib Teymurun əlindən dartınıb çıxaraq, sahibi təqib edib, ona meydançada çatıb bir neçə zərbə vurub. İsmayılov özünü kənara çəkdiyindən həmin zərbələrdən ikisi onun boğaz nahiyəsinə deyib. Boynun hər iki tərəfindən sürətlə qan axmağa başlayıb. Sahib yenidən yaşadıqları binaya doğru dönərək beton bordür üzərində oturub və az sonra
yere yıxılıb. Qalib əllərini və bıçağı su kranında yuyub kənarda dayanıb. Bu vaxt polis əməkdaşları hadisə yerinə gəliblər və Fəttayev onlara təslim olub. Zərər çəkən Mulniyar İsmayılov qeyd edib ki, oğlu ailə qurduqdan sonra Mirzəhra həyat yoldaşı kimi üzərinə düşən öhdəliyi lazımınca yerinə yetirməyib. Sahib ondan hansısa işi görməyi xahiş etdiyi də acılı və sərt cavablar qaytarmaqla həmin işin görülməsindən imtina edib. Buna baxmayaraq sahib onu döyməyib. Ayın 19-da o işlədiyi Bakı Dəmir Yol Qapalı Səhmdar Cəmiyyətinə yollanıb. 2 gündən sonra növbədən çıxıb təxminən saat 10:30-da evə gələrkən qızı mobil telefonuna zəng edərək sahibin Mirzəhranın qardaşı Qalib tərəfindən az əvvəl binanın qarşısında bıçaqla qətlə yetirildiyini bildirib. Xəbəri eşidib evə gələrkən oğlunun öldürülməsindən əlavə maşının ön şüşəsinin sındırıldığını görüb. Şahid qismində dindirilmiş Saadət İsmayılova göstərib ki, qarşı tərəfin şəxsiyyət vəsiqəsi ilə əlaqədar verdiyi ifadələr yalandır. Əslində sahib maşını yuyarkən onu həyətdən səsləyərək Mirzəhranın vəsiqəsini axtarıb tapıb ona verməsini tapşırıb. Saadət də buna görə qardaşı ilə gəlinə məxsus otağı axtarsa da şəxsiyyət vəsiqəsini tapmayıb. Bu barədə sahibə bildirdiyindən təxminən 5 dəqiqə sonra mənzilin qapısı bərk və ardıcıl döyülüb, o qapının gözlüyündən baxarkən Qalibi görüb, amma qapını açmayıb. Qapının açılmadığını görən Fəttayev ailə üzvlərinin ünvanına söyüşlər söyərək pilləkənlə aşağı düşüb. Qalibin belə qəzəbli, sahiblə rastlaşarsa aralarında dava düşəcəyini yəqin edib baş verə biləcək xoşa gəlməz hərəkətlərin qarşısını almaq üçün uşağı götürüb dərhal heyətə düşüb. Blokun qarşısında Qalib və Teymurun qardaşı ilə əl qol atıb dalaşdıqlarını görüb. Onları çətinliklə ayıran İsmayılova Daxili İşlər Nazirliyinin 102 xidmətinə zəng etmək üçün yenidən evə dönüb, amma yolda telefonun qardaşının maşınında qaldığı yadına düşdüyü üçün tez heyətə qayıdıb. Birinci mərtəbəyə çatarkən aşağıdan səslər eşidib. Blokun qarşısına çıxanda heyətdə xeyli kənar şəxslərin və qonşuların toplaşdığını, ətrafa mürəbbə və şüşə qalıqlarının dağıldığını görüb. Bu vaxt Aynuri adlı qonşusu üzünü ona tutaraq deyib ki, qardaşını öldürürlər. Diqqət edərkən binadan 10-15 metrlik məsafədə sahibin üzü ona tərəf qabaqda, Qalibin isə əlində bıçaq arxasınca qaçdıqlarını görüb. Qardaşını xilas edib Fəttayevin ona növbəti zərbəni endirməsinə mani olmaq üçün onlara tərəf qaçıb, qışqırıb ağlayaraq yalvarıb ki, onu öldürməsin. Sahibə çatmağa 1-2 metr qalmış, Qalib arxadan çataraq bıçaqla boyun nahiyəsinin sol tərəfindən zərbə vurub. Gözü qarşısında qardaşının ölüm qabağı çəkdiyi istirab ona çox pis təsir edib. O qışqırıb haraysalaraq köməyə adam çağırıb. Qalib kənarda dayanıb, sahibə biganə baxaraq kömək etməyib. Qonşulardan biri köynəyini verib. Saadət onu sahibin boğazına dolayıb qanaxmanın qarşısını almağa çalışsa da, qardaşı 1-2 dəqiqədən sonra gözləri önündə dünyasını dəyişib. Qalib Fəttayevin əməli sentyabrın 10-da Cinayət Məcəlləsinin 120.1-ci maddəsindən Cinayət Məcəlləsinin 120.2.4-cü xüsusi amansızlıqla adam öldürmə və 228.4-cü qanunsuz soyuq silahı əldə etmə, satma və ya gəzdirmə maddələrinə təvsif edilib və baxılması üçün Bakı Ağır Cinayətlər Məhkəməsinə göndərilib. Məhkəmədə Qalib Fəttayev elan edilən ittihamla özünü qismən təqsirli hesab edib. Zərər çəkən isə mərhumun onun yeganə oğlu olmasını qeyd etməklə təqsirləndirilən şəxsi qanunla müəyyən edilmiş qaydada cəzalandırmağı xahiş edib. Proses gedişatında 16 nəfər şahid qismində ifadə verib. Məhkəmə kollegiyası məhkəmə istintaqında toplanmış mötəbər sübutlara qiymət verərək nəticəyə gəlib ki, Fəttayevin Cinayət Məcəlləsinin 120 və 228-ci maddələri ilə müəyyən edilmiş cinayət əməlləri törətməkdə təqsirli olması sübuta yetirilib və o, həmin maddələrlə təqsirli bilinib cəzalandırılmalıdır. ...2015-ci il iyulun 10-da Sabunçu rayonunun Maştağı qəsəbəsində qətil baş verib. Belə ki, qəsəbə sakini Müseyib Həsənov aralarında yaranmış şəxsi qərəzli münasibətlər zəminində qonşuluqda yaşayan Şamil Kərimova bıçaqla zərbələr vuraraq onu qəsdən həyatdan məhrum edib. Müzik
Sabunçu rayon 14-cü polis bölməsinin əməkdaşları daxil olan məlumat əsasında Maştağa qəsəbəsinin Hüseynzadə küçəsində evin darvazasının qarşısında üzərində deşici xəsarətlərlə qəsəbə sakini Şamil Kərimovun meydini aşkar ediblər. Araşdırma aparlarkən məlum olub ki, cinayəti qonşuluqda yaşayan Müseyib Həsənov törədib. Hadisə yerinə və meydə ekspertin iştirakı ilə baxış keçirilib. Şübhəli şəxs evində olmadığına görə onun axtarışına başlanılıb. Lakin təxminən bir saatdan sonra Həsənov özü könüllü polis bölməsinə gələrək təslim olub. Faktla əlaqədar Sabunçu rayon prokurorluğunda Cinayət Məcəlləsinin 120.1-ci maddəsi ilə cinayət işi başlanıb. Məhkəmə tibbi ekspertizasının rəyinə görə Şamil Kərimovun ölümünə döş qəfəsinin deşilmiş kəsilmiş yarası ilə əlaqədar ağciyərin zədələnməsi nəticəsində baş vermiş kəskin qan itirmə səbəbi olub. İstintaqla müəyyən edilib ki, aprel ayından başlayaraq Müseyib Həsənov heyətində malqara kəsimi ilə məşğul olduğuna görə qonşusu Şamil Kərimov ona iradını bildirib. Heyətinə pis qoxu gəlməsi ilə əlaqədar aralarında dəfələrlə sözlü mübahisə olub. İyulun 10-u axşam saat 18 radələrində yaşadığı evin qarşısında onlar növbəti dəfə dalaşıblar. Belə ki, Şamil Kərimovun ünvanına söyüşlər söyməsindən hiddətlənən Müseyib Həsənov qisas alaraq onu qəsdən öldürmək qərarına gəlib. Müseyib Şamilə onu gözləməsini deyərək evinə girib və istintaqa məlum olmayan mənbədən qanunsuz əldə etdiyi bıçağı götürüb geri qayıdıb. Sonra Həsənov Kərimova yaxınlaşıb və qonşusuna çoxsaylı zərbələr vuraraq onu qətlə yetirib. İş üzrə təqsirləndirilən şəxs qismində dindirilmiş Müseyib Həsənov ifadəsində göstərib ki, hadisədən təxminən 3 ay əvvəl heyətində malqara kəsdiyi üçün qonşusu Şamil Kərimov ona iradını bildirib. Sonuncunun sözlərinə görə həmin qoxu və səs onu və ailəsini narahat edib. Buna görə aralarında hər hansı mübahisə olmayıb, əksinə o Şamillə razılaşaraq ona bundan sonra heyətlərində heyvan kəsməyəcəyini söz verib. İyulun 10-u təxminən saat 17 radələrində yaşadığı evin qarşısında dayandığı vaxt Şamil Kərimov idarə etdiyi avtomobili yanında saxlayaraq ona tərəf baxıb və təhqir edici ifadə işlədib. Buna görə Müseyib Şamilə onu bir dəqiqə gözləməsini bildirərək evə girib. Yataq otağındakı yastığın altında olan bıçağı götürərək küçəyə çıxıb. Şamil onun əlindəki bıçağı gördüyüdən kinayəli şəkildə gülümsəyib. Müseyib isə yaxınlaşıb əsəbi halda ondan nə istədiyini soruşub. Kərimov üstünə gələrək əlləri ilə onun boğazından tutub. Bir-biri ilə qarşı-qarşıya dayandıqları vaxt o sağ əlindəki bıçaqla Şamilə aşağıdan yuxarı istiqamətdə döş qəfəsindən iki zərbə vurub. Həsənov Şamili vurduqdan sonra özünün sağ əlinin kəsildiyini və qan axdığını görərək həyəcanlanıb. Kərimovun oğlanlarının evdə ola biləcəyini və atalarının köməyinə gələrək onu öldürmələrindən qorxub. Bu səbəbdən də həmin yerdən uzaqlaşaraq yola doğru gedib. Bir qədər özünə gəldikdən sonra Müseyib xalası oğlu Bəxtiyara zəng edərək qonşusunu öldürdüyünü deyib. Daha sonra qardaşı Rasim telefon vasitəsilə polis əməkdaşlarının onu axtardıqlarını və təcili bölməyə getməli olduğunu deyib. Bu səbəbdən o 14-cü polis bölməsinə gedərək Kərimovu bıçaqla vurduğunu bildirib və həmin aləti növbəçi hissədə təhvil verib. Müseyib Həsənov əlavə edib ki, Şamil Kərimovu öldürmək istəməyib. Zərər çəkmiş şəxs qismində dindirilmiş Anar Kərimov bildirib ki, Müseyib Həsənov atası Şamili bıçaqlayarkən hadisənin şahidi olmayıb. Bu barədə xəbəri anasından telefon vasitəsilə alıb. İş üzrə keçirilmiş məhkəmə psixoloji ekspertizasının rəyinə görə Müseyib Həsənov cinayəti törədərkən onda psixi emosional sferasında hirslilik yaranıb, lakin o fizioloji affekt halında olmayıb. Məhkəmə prosesində Müseyib Həsənov iddiam üzrə özünü təqsirli hesab edib. Məhkəmə hesab edib ki, təqsirləndirilən şəxsin əməlləri ibtidai istintaq orqanı tərəfindən Cinayət Məcəlləsinin 120.1-ci qəsdən adam öldürmə və 228.4-cü qanunsuz olaraq soyuq silahı əldə etmə, satma və ya gəzdirmə maddələri ilə düzgün tövsif edilib. Məhkəmə baxışı zamanı onun etdiyi cinayət əməli tam sübuta yetirilib. 2016-cı il yanvarın 6-sında məhkəmənin hökmü ilə 1972-ci il təvəllüdlü Müseyib Həsənov cəzasını ciddi rejimli cəzaçəkmə müəssisəsində çəkməklə 11 il 3 ay müddətinə azadlıqdan məhrum olunub.
baş veren hadiseler, geleceğe tövbe ötüren insanlar...